İran İslam Respublikasında yenə kütləvi şəkildə mitinqlərə şahidlik edirik. Xüsusilə də 1979-cu ildən sonra, yəni inqilabdan sonra bəlkə də yüzlərcə bu şəkildə kütləvi mitinqlər biz görmüşük İran tarixində. Yəni inqilabın yenə 47-ci ilində bənzər ciddi protestolara şahidlik edirik. Yaxın tarixə baxdığımız zaman İranda 2009-cu ildə Yeşil hərəkatını görürük. 2017-də yenə ciddi şəkildə ölkədə mitinqlər olmuşdu 2019-da və 2022-ci ildə məşhur Mahsa Amini'nin öldürülməsindən sonra İslam Respublikasında kütləvi və günlərcə davam edən mitinqlər olmuş və yüzlərcə insan rejim tərəfindən öldürülmüşdü. Yenə günümüzdə bənzər mitinqlər 28 dekabrdan başladı və bugünkü günə qədər davam edir. Əlbəttə ki, bugün davam edən mitinqləri, kütləvi protestoları daha öncəki protestolarla birləşdirən çox şey var, amma ayıran da fərqli yöndən də onda o üsyanlardan ayıran xüsusiyyətlər də var. Birincisi bunu demək lazımdır ki, bu üsyanları belə bir müzakirə aparılır ki, yəni İsrail, Amerika Birləşmiş Ştatları və digər qərb ölkələri tərəfindən başlatılan üsyanlardır. Bu doğru deyil. Yəni bu doğru bir yanaşma deyil. Çünki niyə? Bugün İranda protestoların, kütləvi şəkildə mitinqlərin o meydana gəlməsi üçün onlarca səbəb var. Ən önəmlisi iqtisadi təməlli səbəblər. Zaten bu protestoların Tehranda başlaması və daha sonra ölkənin başqa vilayətlərinə də yayılmasının ən təməl səbəbi ölkədə iqtisadi krizin olmasıdır. İran ciddi bir şəkildə iqtisadi krizlə, sosial krizlə üzləşən və mübarizə aparmağa çalışan bir ölkədir. Yəni işsizliyin gənc nüfus arasında 30%-dən çox olması, inflyasiyanın 50%-dən çox olması, İran pulunun kütləvi şəkildə, intensiv bir şəkildə dəyər itirməsi və bunlar xüsusilə də orta təbəqə arasında, xüsusilə də bazar cəmaatı içərisində və tələbələr içərisində ciddi şəkildə etirazlara səbəb olur. Bunlarla bərabər ölkədə bir çox infrastruktur problemi var. Yəni bildiyimiz kimi İran dünyanın ən zəngin neft və qaz ölkəsinə sahibdir, amma elektrik, energetika sahəsində ciddi problemləri var. İnfrastruktur problemləri var. Yəni ölkədə gün içərisində 5-6 saat ərzində elektrikin, işığın verilmədiyi yerlər var. İkincisi su problemi ölkədə yenə təməl məsələlərdən biridir. Və bütün bunlar əslində insanların küçələrə çıxıb etiraz etməsinə əsas verən çox ciddi səbəblərdir. Əlbəttə ki, qərb ölkələri belə durumlarda İrandakı bu mitinqlərdən hər dəfə olduğu kimi maksimum şəkildə faydalanmağa çalışa bilər. Çünki həm İsrail, həm Amerika Birləşmiş Ştatları İranda bir rejim dəyişikliyini istəyirlər. Bunu açıq bir şəkildə də deyirlər. Yəni bu sir bir şey deyil. Hər dəfə çıxışlarında rejimin dəyişilməsi, mövcud hakimiyyətin daha demokratik bir hakimiyyətlə əvəz olunmasını istəyirlər. Yəni toparlayacaq olursaq belə deyə bilərik ki, bu üsyanların, bu protestoların İranda başlaması üçün bir çox səbəb var və bunlar çox ciddi səbəblərdir, haqlı səbəblərdir. Amma bu protestolardan da İranın düşmən olaraq gördüyü ölkələr də öz xeyirlərinə maksimum şəkildə faydalana bilərlər. Bunu qeyd eləmək lazımdır. İkincisi, bayaq da dedim ki, yəni bu protestolar daha 2017, 2019, 2022-ci ildə ortaya çıxan protestolarla bir çox ortaq cəhəti var. Yəni ən təməl iqtisadi səbəblərdir. Çünki artıq 47 ildir ki, rejim iqtisadi problemlər, infrastruktur məsələlərinə, sosial krizlərə çözüm ürətə bilmir. Yəni onların öhdəsindən gələ bilmir və sürekli bir şəkildə də bəhanələr ürətir. Yəni biz sanksiyalar tətbiq olunur, biz bütün dünya ilə, qərb dünyası ilə müharibə aparırıq və s. və s. Amma artıq 47 ildir artıq insanlara bu hekayə inandırıcı gəlmir. İnandırıcı gəlməkdən ziyadə, yəni insanlar artıq bu hekayəni eşitmək istəmir, problemlərin həll edilməsini istəyir. Və bu problemlər davam edir, şiddətli bir şəkildə davam edir. Yəni Mahsa Amini üsyanları olduğumuş 2022-ci ildə o gündən bugünə qədər İran pulu Neçə qat dəyər itirib. İran iqtisadiyyatı daha da pisləşib və s. Bu ortaq cəhətdir. Digər digər protestolarla ortaq cəhət deyə bilərik. Yəni iqtisadi təməlli, sosial təməlli problemlər. Amma fərqli cəhəti odur ki, İran ilk dəfə bir xarici qüvvələr tərəfindən ablukaya alınmış hiss edir özünü. Yəni xüsusilə də iyun 2025 iyunda 12 günlük müharibədə İsrail və Amerika Birləşmiş Ştatları İran torpaqlarında bombaladı. Yəni İran belə bir dilemma qarşısında qalıb. Əgər üsyanlara çox sərt bir şəkildə müdaxilə etsə, çox sərt bir şəkildə müdaxilə etsə, insanları daha da qəzəbləndirə bilər. İnsanları qəzəbləndirə bilər və insanlar arasında, İran xalqı arasında 12 günlük müharibədən sonra qismən də olsa qurmuş olduğu o bağ tamamilə ortadan qalxmış olar. Belə bir şey var. Amma digər tərəfdən də əgər bu üsyanlara sərt bir şəkildə müdaxilə etməsə, üsyanlar böyüyə bilər. Rejim dəyişikliyi həqiqətən də ciddi şəkildə gündəmə gələ bilər və Amerika Birləşmiş Ştatları prezidenti Trumpın da dediyi kimi başqa ölkələrin oraya müdaxiləsinin yolunu aça bilər. Yəni belə bir ikiləm qarşısında qalıb İran. Bu ən önəmli əslində daha öncəki protestolardan ayıran bu protestolara ən önəmli fərq budur. İran bir xarici müdaxilədən qorxur. Yəni xarici ölkələrin, xüsusilə İsrailin, Amerika Birləşmiş Ştatlarının bu üsyanları, bu protestoları bəhanə edərək İran torpaqlarına müdaxilə etmə ehtimalından qorxur. Və həqiqətən də baxdığımız zaman 2023-cü ildən etibarən İran ciddi bir şəkildə xarici siyasətdə güc və prestij itirir. Yəni Hizbullahın tamamilə demək olar ki, zərərsiz bir hala getirilməsi, 2024-cü ildə Əsad rejiminin Suriyədə düşməsi və İranın orada bir güc itirməsi, üçüncüsü İranın 2025-ci ildə iyun ayında İsrail və Amerika tərəfindən günlərcə bombalanması və s. tarixinin ən çətin dövrlərini yaşayır xarici siyasətdə və bunların arxasınca belə bir kütləvi protestolarla İran rejimi ciddi narahatçılıq keçirir. Narahatçılığın ən önəmli səbəbi dediyim kimi xarici müdaxilənin İrana gerçekleşmiş olması. Yəni bu protestoları bəhanə edərək xarici ölkələrin İrana müdaxilə etmə ehtimalı. Və qərb ölkələri həqiqətən də İranda bəzi planlar üzərində çalışdığını da əslində gizlətmirlər, deyirlər. Çünki İran rejimi təcrübəli bir rejimdir. Libiyayı görüb, oradakı rejimin dəyişikliyini görüb, Suriyədə ən yaxın zamanda gördü, İraqda gördü və s. Yəni bənzəri bir senaryonun, İraq senaryosunun, Libiya senaryosunun, Suriye senaryosunun İranda da olabilmə ehtimalı İran rejimini narahat edir. Və dolayısıyla yəni bu protestoları daha öncəki illərdəki protestoların ayıran ən önəmli fərq budur. Bu bir. İkinci məsələ odur ki, İran rejimi artıq bu şəkildə davam edə bilməyəcəyini özü də görür. Əgər rejim özünü reforma etməzsə, lazımi reformist addımlara atmazsa, bu dövlətin çöküşünü beraberinde getirə bilər. Dövlətin çökməsi demək, dövlət çöktükdən sonra rejimin dəyişməsinin heç bir mənası yoxdur. Bunun ən yaxın tarixdəki nümunəsi Suriyedir. Suriye rejimi çökməmək üçün uzun illər ölkədə mübarizə apardı. Dövlət çöktükdən sonra rejim də çöktü və artıq o zaman dövlət çöktükdən sonra, yəni iş işdən keçdikdən sonra heç bir şeyin anlamı qalmır. Dolayısıyla İran rejimi hələ də bütün bu problemlərə rağmen hakimiyyətdə qala biləcək gücə sahiptir, amma değişim, dönüşüm, reform etmedikçe, Qərb ölkələri ilə münasibətlərini normallaşdırmadıkça, nüvə məsələsində qərarını net bir şəkildə vermədikcə bu və ya bənzəri protestolar davam edəcək. Bir şəkildə rejim hələ də protestolara sərt müdaxilə etmək istəmir. Besic gücləri, devrim muhafızları gücləri, yəni Sipahi Pastaran hələ də tam şəkildə protestolara müdaxil olmur. Bayaq da dediyim kimi, burada əgər sərt müdaxilə edərsə, protestoların daha da böyüyə biləcəyini və başqa ölkələrin buraya müdaxilə edə bilmə ehtimalından çəkinir. Və indi daha biraz da ehtiyatlı hərəkət etməyə özen göstərir. Amma bir şəkildə bunları mitinglərin qarşısını alsa da, önləsə də Belə deyə bilərik ki, İrandakı problemlər yenə olduğu kimi qalacaq. Yəni nə zaman ki artıq İran normallaşmağa başlamasa, Qərb ölkələri ilə münasibətlərini normallaşdırmasa, içəridə lazımi reformları, islahatları keçirməsə, bu və ya bənzəri problemlər İran üçün olduğu kimi qalacaq və artıq inqilab, İran inqilabı, 47 illik inqilabın çöküşü həqiqətən də o zaman qaçınılmaz olacaq. Əgər gərəkli addımları atmasa, içəridə nə qədər güclü olursa olsun, yəni rejimin hərbi bürokratiyası, təhlükəsizlik bürokratiyası nə qədər güclü olursa olsun, lazımi problemləri həll etməyə yönəlik ciddi addımlar atmazsa, rejim üçün çöküş qaçınılmaz olacaq.